Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyəli model Didem Soydan şəxsi həyatı ilə gündəmə gəlib. Axşam Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, aktyor sevgilisi Burak Dəniz ilə Göcəkdə istirahət edən model yaxtada görüntülənib. Marağa səbəb olan məqam isə Didem Soydanın keçmiş sevgilisi Umut Ekerin də onların yanında olması olub. Burak Dənizin modeli qucağına alması öpüşlərə qərq etməsi də diqqətdən yayınmayıb.